Qarayevdə 445 minə villa, sən hələ ev axtarsan, dəyərli izləyicilər, bu gün mən sizə paket sənədi olan 5 otaqlı, 2 mərtəbəli, 2.2 sotda bir villa təqdim eləyəcəm. Bunun bazarda ikincisi yoxdur və 445 min manat cəmi qiymətidir. Keçək daxilinə sizi tanış eləyim, ətraflı məlumat verim. İlk öncə villanın daxilinə sizi tanış eləyirəm. Birinci hol hissəsini göstərirəm sizə. 2 mərtəbəlidir və 5 otaqdan ibarətdir. Birinci mərtəbəni təqdim edirəm sizə, ümumi görüntüsü və ən əsası gördüyünüz əşyalar qiymətə daxildir. Geniş hol hissəmiz var. Paket sənədimiz var. 2.2 sotdadır. Ümumi sənəddə olan 2.2 sotdur. Ümumi torpağın sahəsi 2.8 sotdur. Evin ümumi sahəsi 220 kvadrat metrdir. Ümumi hol hissəmiz burada bizim birinci yerləşir. Qonaq otağımız, ümumi görüntüsü qonaq otağının tam göstərirəm sizə. Gördüyünüz bütün mebellər qiymətə daxildir. Qonaq otağımız. Birinci mərtəbədə qonaq otağı və mətbəx yerləşir. Hər ikisi genişdir. Mətbəx hissəmiz, mətbəxin ümumi görüntüsü, kvadrat bir mətbəximiz var. Tam göstərirəm sizə. Mətbəximiz. Və bu villa bazar dəyərindən qat-qat aşağı qiymət çıxıbdır. Yəni 445 min manata bu ərazidə siz belə bir villaya sahib ola bilməzsiniz. Və burada bizim ayrıca hamam sanitar qovşağımız var. Hamam otağımız iki hissədən ibarətdir. Ümumi görüntüsü və bizim birinci mərtəbədə olan sanitar qovşağımız ümumi görüntüsü. İndi isə qalxaq biz ikinci mərtəbəni sizə tanış eləyim. Həyətini axırda göstərəcəm. Həyətində iki maşınlıq rahat yerləşir. Və ikinci mərtəbə. İkinci mərtəbədə isə 4 yataq otağı və 2 hamam sanitar qovşaq, bir də balkon, eyvan hissəmiz var. Bizim hol hissəmizdir, ümumi görüntüsü. Və buradan eyvan hissəyə çıxışımız var. Burada bizim ümumi hamam sanitar qovşağımız yerləşir. Birinci yataq otağımız, ümumi görüntüsü. İkinci yataq otağımız, ümumi görüntüsü. Və bura vərəm dispanserinə yaxın ərazidə yerləşir. Bu otaq əşyalar yığılıb otağa. Üçüncü otaq və dördüncü yataq otağı, ümumi görüntüsü. Tam göstərirəm. Daxilində hamam sanitar qovşaq mövcuddur. Dəyərli izləyicilər, mənzilimiz Qara-Qarayevə yaxın ərazidə, Sabunçu rayonuna gedir bura. Vərəm dispanserinin tam yaxınlığında yerləşən bir ərazidə yerləşir. 2.2 sot daxilindədir. Evin ümumi sahəsi 220 kvadrat metrdir. Paket sənədi var. İpoteka yararlıdır. 2 mərtəbəlidir. 2 maşınlıq həyəti var və buranın nağd qiyməti 445 min manatdır. Real alıcı qiymətdə endirim olacaq. Ən əsası bunu deyim mən sizə. Yəni siz Qaraya-Qarayevə yaxın ərazidə mənzil qiymətinə villa axtarırsınızsa, bizim də əlaqə saxlayın ki, biz sizə belə möhtəşəm bir villanı təqdim eləyək və bu da bizim həyət hissəmizdir, ümumi görüntüsü. Həyətində yay mətbəxi də mövcuddur, ən əsası arxa hissəsindədir. İstəyən olsa zəng eləsin, şəkillərini də göstərək və gəlin baxın. Qapılar isə avtomatik jalüz qapılardır. Sağ olun.